uzaqlaram bu küçədə saray heydərə cəsarət eyləyib ləkosərə qaraldır uzgar murtəza murd üçün Əzizi Mustafa'nı əhrimən kəsildi taqəti İmam Həsən yerə yıxıldı şərhi həl ətə yerə yıxıldı Fatimə onu Həsən qucaqladı yerə yıxıldı Fatimə Sən qucaqladı Əlin qoyubdu surətə Əşkin üzərə bağladı Baxıb ana yana gəhən Ucadan ağlayıbdı çox Olubdu nili surəti Qulaqda quş ibarə yox Ya Fatimə, ya Fatimə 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 Dəfn elə gecənin aləmində ya Əli Məzar öz əlillə qoy məni Sənə çətindi sözlərim ya Əli Önündə zalimin dayanmışam Sənin vilayətində yanmışam Daha yumuldu gözlərim Yerə yıxıldı Fatimə Onu Həsən qucaqladı Yerə yıxıldı Fatimə Əşkin uzarə bağladı Baxıb alayən agəhən Uzadan ağlayıbdı çox Olubdu nili surəti Qulaqda quş ibarə yox Ya Fatimə Necə düzər bu halə Zeynəbin Hüseyni yandırar bu getməyin Məni özün halal elə Fatimə Gözün yaşın tökür oğul Həsən Bu hali külsümə əgər desən Əlini qoymaz ağlasın Yerə yıxıldı Fatimə Onu Həsən qucaqladı Yerə yıxıldı Fatimə
surətə Əşin zarə bağladı Sənin ağır müsibətin Bizə ağırdı ay ana Bu heyətin deyər hər an Ya Fatimə, ya Fatimə Ya Fatima, ya Fatima.